Bu yöndə yeni qurumlarla iş üzrə Dövlət Komitəsi, Mətbuat Şurası və Bakı şəhərə Məşədi Dadaş Məscidi dini icması tərəfindən söz azadlıq və dini icmalar mövzusunda konferans keçirilib. Konferansı açıq elan edən dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı, Qafqaz Müsəlmanlar İdarəsi, Dövlət Komitəsi və Mətbuat Şurasının jurnalistlər üçün dini mövzularla bağlı seminarların 2018-ci ildə də davam etdiriləcəyini bildirib. Mətbuat Şurasının sədri Əflatun Amoşov jurnalistlərin dini sahədə maarifləndirilməsinin davam etdirilməsinin vacib olduğunu qeyd edib. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin mətbuat xidmətinin rəhbəri Yaqut Əliyev din və informasiya təhlükəsizliyi mövzusunda çıxış edib. Yer Azərbaycan qəzetinin baş redaktoru Millət Vəkili Hikmət Baboğlu bildirib ki, milli kimlik dini mənsubiyyətdən öncə gəlir. Din o qədər incə məsələdir ki, bizi şüuri və qeyri-şüuri vəziyyət arasında asılı vəziyyətdə saxlayır. Belə tədbirlər dinlə manipulyasiyaların qarşısının alınmasında önləyici rol oynayır. Milli və dövlət maraqları həmişə öndə olmalıdır. Daha sonra kütləvi informasiya vasitələri təmsilçiləri arasında İslam Həmrəli və media mövzusunda keçirilmiş məqalə müsabiqəsinin qalibləri mükafatlandırılıb. Cabir Məmmədov, Cemil Rasimoğlu, Cəlil Rəcəbli, Səs TV.